Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İran yaraqlılarından ibarət İmam Hüseyn Brigadası İsraillə döyüşmək üçün İraq və Suriyanın ərazindən keçərək Livanın cənubuna göndərilib. Azad İran Telegram kanalı bu barədə İsrail Müdafiə Nazirliyinin sözçüsü Afihay Adreyə istinadla xəbər verib. Bildirilir ki, son həftələrdə Hizbullah qruplaşmasının İsrailə qarşı əməliyyatlarında bir neçə uğursuzluğu olub. Bundan sonra həmin qüvvələr Zülfüqar adlı şəxsin komandanlığı altında Livan ərazisinə göndəriliblər. Nazirliyin sözçüsü onu da vurğulayıb ki, sözü gedən qruplaşma Suriyada İran tərəfindən təşkil edilib və məqsədi Tehranın İraqdakı proksi qüvvələrinə, həmçinin Livanın Hizbullah hərəkatına kömək etməkdir.